Salam hər kəsə. Bu videoda kanalımızın izləyicilərinin istəyini nəzərə alaraq Instagramda olan super yeni bir özəllik barəsində məlumat verəcəm. Bu yeni özəllik vasitəsilə mesajlarınızı hədiyə qutusunda və ya digər animasiya formasında göndərə bilərsiniz. Video devam etmədən öncə xatırladım ki, kanalımızın artıq Telegram səhifəsi sizlərin istifadəsinə verilmişdir. Kanalda olan məlumatlardan savayı bu Telegram səhifəmizdə bir çox proqramların premium versiyası, oyunlar və s. maraqlı məlumatlar paylaşılacaq. Bu yeni özəllikdən istifadə etmək üçün hər hansı bir şəxsin mesaj bölməsinə daxil olursunuz və hər hansı bir mətin yazandan sonra gördüyünüz kimi solda belə bir işarə var, axtarış işarəsi üzərinə klik edib buradan istədiyiniz formanı seçə bilərsiniz. Və qarşı tərəf bu mesajları alandan sonra üzərinə klik etsə bu formada olacaq mesajlar. Və sonuncu, axırıncı mesaj, dördüncü mesaj, qutu şəklində olan mesajın üzərinə klik edən zaman qutunun qapağı açılacaq. Gördüyünüz kimi dostlar, bu yeni özəllik üçün bizim Türkiyədən olan izləyicimiz Ömərə öz təşəkkürümü bildirdim. Çox sağ olsun ki, bu yeni özəllik barəsində mənə məlumat verdi. Və nəzərinizi çatdırım ki, InstaAero istifadəçiləri də bu özəllikdən istifadə edə bilərlər. Bunun üçün sonuncu versiyaya 14-cü versiyanı yükləmədilər. Həmin bu yeni versiya, 14-cü versiyası barəsində kanalımızda video var. Əgər sizlər InstaAero'nun 14-cü versiyasında bu yeni özəllikdən istifadə edə bilməsəniz, onda tərtibatçı rejiminə daxil olmalısınız. Bunun üçün InstaAero'nun ana ekran səhifəsində olan aşağıda, solda, küncdə ev ikonunun üzərində klik edib saxlayırsınız. Buradan tərtibatçı rejimi açılır. Sonra isə Modify Quick Experiment Settings bölməsinə daxil olursunuz. Və yuxarıda axtarış bölməsində Power Apps yazaraq axtarış edirsiniz və axtarış zamanı tapılan bütün bu bölmələri aktiv edirsiniz. Bu bölmələri aktiv edəndən sonra Instagramdan tamamilə çıxış edirsiniz və yenidən Instagrama qayıdıb həmin bölməyə daxil olursunuz və rahat şəkildə bu yeni özəlliklərdən istifadə edirsiniz. Budur dostlar, bu yeni özəllik barəsində sizə verəcəyim məlumatlar bu qədər. Bu video sizlərə faydalı oldusa, videonu bəyənməyi və kanala abunə olmağı unutmayın.